Moskva prokuroru Denis Popov hesab edir ki, şəhərdə miqrantların genetik qeydiyyatı tətbiq edilməlidir. Onun sözlərinə görə deportasiya edilən əcnəbilərin çoxu vətənlərində sənədlərini dəyişərək Rusiyaya qayıdırlar. Təkcə ötən il 800 belə hal müəyyən edilib. Bu səbəbdən də paytaxt prokuroru miqrantların genetik qeydiyyatının lehinə çıxış edib. Onun sözlərinə görə yalnız genetik qeydiyyat vəziyyəti dəyişə bilər. Popov hesab edir ki, genetik qeydiyyat digər məsələlərlə yanaşı cinayətlərin o cümlədən bir neçə il əvvəl törədilmiş cinayətlərin açılmasına da kömək edəcək.